Qarabağ ərazisində əynində hərbi forma olanda, əlində silah tutan hər bir şəxs Azərbaycan ordusu üçün hədəfdir. Bu qədər sadə. Biz ona ruslara girməyə icazə vermişik. Dəyərli izləyicilər, Kanal 13 efirindən sizləri salamlayıram. Efirdən mən Şamil sizinləyəm. Qonağım isə hərbi ekspert Ədalət Verdiyevdir. Ədalət müəllim, xoş gördük sizi. Xoş gördük. Ədalət müəllim, avqustun 3-də əskərimizin şəhid olmasından və Azərbaycan ordusunun qisas əməliyyatından sonra hər kəsi bir sual narahat edir ki, antiterror əməliyyatları davam edə bilərmi və bu daha geniş müstəviyə, yəni müharibə müstəvisinə keçə bilərmi? Bu daha çox bu sualın cavabını biz Ermənistan tərəfində axtarmalıyıq. Yəni Azərbaycan heç bir zaman müharibə tərəfdarı olmayıb. Müharibə tərəfdarı olsaydı 26 il atəşkəs dövründə biz səbr edib Ermənistan tərəfindən müsbət addımlar gözləməzdik. Hətta müharibədə qələbə çaldıqdan sonra biz düşmən tərəfin birgə bəyanatı imzalamaqla təslim olmasından sonra hesab edirdik ki, necə ki biz birgə bəyanatın şərtlərini yerinə yetiririk, eləcə də Ermənistan tərəfi bu şərtləri yerinə yetirəcək. Lakin bizim gözləntilərimiz özünün böyük hissəsini heç doğrultmadı. Ermənistan tərəfi nə Laçın dəhlizinə alternativ olan belə deyək, bizim maraqlarımıza xidmət edəcək, Zəngəzur dəhlizinin açılması barədə real addımlar atdı, bəyanatlar olsa da real addımlar olmadı. Nə erməni silahlılarının və Ermənistandan göndərilən o işğalçı qüvvələrin Qarabağın rusların müvəqqəti nəzarətində olan ərazilərindən çıxartdı, nə də ki Azərbaycandan olan məcburi köçkünlər və qaçqınlar öz yurdyuvalarına qayıda bildilər. Necə oldu ki, Ermənistanın paytaxtı İrəvandan Xankəndinə erməni vətəndaşlar qayıda bildilər, hansı ki Qarabağda yaşamırlar. Amma bizim azərbaycanlılar doğma evlərinə belə Xocalıya, Ağdəriyə və yaxud da Xankəndinə, Şuşanın kəndlərinə qayıda bilmirlər. Və bu proses mümkün günə qədər davam edir. Görünən odur ki, Ermənistan bu prosesi belə deyək, maniyyət törətmək imkanlarına malik olmasa da, amma onu kifayət qədər ləngiməsinə nail ola bilir. Bu elə az imiş kimi də Azərbaycanın ərazilərinə qarşı silahdan istifadə olunur. Zaman-zaman iri çaplı plümyoklar işə düşür, atıcı silahlar, bəzən qumbaratanların da istifadəsinə rast gəlmişik. Maraqlı olan odur ki, Azərbaycanın Ermənistanla sərhəddindən çox Azərbaycan əskərinə Azərbaycan ərazisindən atəş açılır və məhz bu atəş nəticəsində də iki gün öncə bildiyimiz kimi Azərbaycan ordusunun əskəri şəhid oldu, gənc əskərimiz idi və bu, belə deyək, iki ilə yaxın bir müddətdə ilk dəfə olaraq Azərbaycanı bir çəkindirmə əməliyyatına vadar etdi və kifayət qədər uğurla icra olunan əməliyyatda Azərbaycan tərəfi bu birinci təxribat nəticəsində verdiyimiz şəhidi nəzərə almasaq, biz itki vermədik. Əgər düşmən tərəf isə kifayət qədər ciddi itkilərə məruz qaldı. Dördü ölü olmaqla toplam 23 nəfər düşmənin itkisi var. Bu, təsdiqlənən itkilərdir. Hansı ki, yəni onlara xüsusiləşdirilmiş tibb məntəqələrində yardım göstərdik və onları belə deyək də, gizlədilməsi mümkün olmayıb. O yüngül yaralılar təbii ki, o mətbuata sızmıyor hadisələr. Nəticə itibarilə Azərbaycan bu əməliyyatı bir neçə saat ərzində uğurla icra elədi. Biz əsasən Bayraktar TB2 pualarından və yeni yaradılan komando hərbi hissələrindən birinin belə deyək, xidmətlərindən istifadə edərik. Kifayət qədər ciddi bir nəticə əldə olundu. 49 və Sarıbaba yüksəkliyi, həm də bu yüksəkliklərin ətrafındakı kifayət qədər mühüm əhəmiyyətə malik olan mövqeylər Azərbaycan ordusunun nəzarətinə keçdi. Ağdərə ərazisində düşmənin artilleriya divizyonunun daimi yaşayış məntəqəsindən çıxmadan belə 3 ədəd D-30 topu məhv edildi. Sonradan ərazidə böyük yanğın, sursatların partlaması və yanğın da
baş verdi. Ola bilsin ki, burada itkilər daha çox ola bilir. Çünki sursatlar detonasiya verəndə onlar ətrafa da kifayət qədər zərər vura bilir. Bundan başqa, Nerkin yuxarı Oratak kəndində bir dənə düşmənin sığınacağı vuruldu Ağdərə rayonu ərazisinə yaxın. Bir dənə çox da böyük olmayan kazarma, yaşayış, yəni əskəri kazarma, əskəri yaşayış binası vuruldu. Və bundan başqa Xocalı aeroportu yaxınlığında da bir ədəd S-125 Zenit raket kompleksi məhv olundu. Bu, düşünürəm ki, ermənilər üçün çox ciddi bir siqnal olmalıdır. Ən azından onlar anlamalıdırlar ki, yəni kənardan regiona dəvət olunan və yaxud da regionun digər ölkələri tərəfindən verilən hansısa bir mesajlara, hansısa bir isti bəyanatlara arxain olub, Azərbaycan ərazisindən Azərbaycan əskərinə atəş açma olmaz. Bu açılarsa, əskərə ziyan dəyərsə, bunu Azərbaycan heç zaman bağışlamayıb, indi də bağışlamır və gələcəkdə də bağışlamayacaq. Hansı məntiqlə, hansı şuurla düşmən tərəfi 2 il qabaq ərazidən çıxarılmalı olduğu erməni silahlı birləşmələrini orada saxlamağa cəhd edir. Doğrudan mı düşünürlər ki, Azərbaycan belə deyək, qalib tərəf kimi özü birgə bəyanatın şərtlərini yerinə yetirdiyi halda məğlub tərəfin bu şərtləri nəinki yerinə yetirməməsi, hətta tam əksi olan fəaliyyətlərə yol verməsinə göz yumacaq. Bu eşim gözləməsin. Növbəti dəfə biz göstərdik, nümayiş etdirdik ki, Qarabağda heç bir zaman söz məramlılar söz sahibi olmayıb, ora Azərbaycan torpaqlardır və Azərbaycan da bundan sonra da birgə bəyanatın şərtlərinin həm Rusiya sülh məramlıları tərəfindən, həm də Qarabağdakı erməni silahlıları tərəfindən tam son nöqtəsinə qədər tam həcmdə yerinə yetirilməsi üçün əlindən gələni edəcək. Əgər bəyanatlar, verilən, səsləndirilən iradlar əks tərəfdə məntiqə uyğun bir şəkildə reaksiya tapmazsa, Azərbaycan gələcəkdə də bu əməliyyatın, yəni son dəfə keçirilən qisas əməliyyatının ikinci fazasını həyata keçirə bilər. Amma yaxşı, sualınızın əvvəlində səsləndirdiyiniz, yəni bu əməliyyatlar iri miqyaslı müharibəyə çevrilə bilərmi məsələsinə gəldikdə isə bunu ehtimal etmirəm. Çünki əgər düşmənin imkan və potensialı olsaydı, ən azından 24 itkiyə görə heç olmasa bir fəaliyyətlər həyata keçirərdi. Çalışdılar nəyisə eləməyə, amma alınmadı. Çünki Ermənistan ordusunun ümumiyyətdə mənəvi psixoloji vəziyyəti indi döyüş aparmaq üçün uyğun deyil. Qospitaldan erməni əskərlərin görüntüləri vardı. Onların arasında yaralı olduğu, amma belə bir deyəkdə ciddi bir yara olmadığı yəqin ki, bəlkə də başqa xəstəliklə əlaqəlidir. Əskərlərin üzündə gözdə Xankəndindən çəkilən görüntülərdir. Kifayət qədər dərin bir qorxu hissi var. Yəni, oradakı insanlar da bilmir bu işin sonunda nələr onu gözləyir. Ehtimal edirlər, amma dəqiq deyə bilmirlər. Çünki yerli hakimiyyətlə Ermənistan hakimiyyəti səsləndirdiyi fikirlər və Azərbaycanın ərazidə həyata keçirdiyi fəaliyyətlər arasında ciddi bir disbalans var. Azərbaycan bütün erməni silahlarının çıxarılmasını istəyir. Ermənistan deyir ki, mən artıq çıxarmışam, yeri gəlmişkən əməliyyat başa çatan gün axşam saatlarında 10 ədəd iri həcmli avtobusla gecə saatlarında Ermənistan tərəfə əskər daşıyıb. Yəni artıq Qarabağdan qanunsuz erməni silahlı birləşmələri çıxarılır mı istəyirsiniz? Yox, baxın, mən kifayət qədər aydın dedim ki, Ermənistan özünə aid qüvvələri çıxarır. Bunların yerli erməni silahlıları olub-olmadığı hələ dəqiqləşdirmək lazımdır. Biz bunu dəqiq bilmirik. Biz bilirik ki, hərbi geyimdə 10 dənə avtobus çıxıb, erməni mediasında bunu çəkib, onların Ermənistana gəlib çatmasını da
bir neçə mətbuat erməni dilində təbii ki, onlar təsdiqləyiblər. Amma bunu tirajlamağa da ehtiyac duymurlar, bildiniz mi? Növbəti dəfə Ermənistan müxalifəti belə deyə, bunun əlində bayraq eləyib meydanlara töküləcək ki, yenə də Azərbaycanın tələbini yerinə yetirirsiniz. Halbuki bu tələb bugünün tələbi deyil. Bu tələb müharibə başa çatanına imzalanan birgə bəyanatın tələbidir ki, orada yazılmayıb Ermənistanın və yaxud da Suriyadan gələn və yaxud da yerli erməni. Orada yazılıb ki, erməni silahlıları, yəni əlində silah tutan istənilən erməni Azərbaycan ərazisindən çıxarılmalıdır. Bunun Ermənistanda doğulmalı, yoxsa Xankəndində, yoxsa Suriyada, Libyada bizim üçün əhəmiyyət daşımaz. Ona görə də Qarabağ ərazisində əlində hərbi forma olan və əlində silah tutan hər bir şəxs Azərbaycan ordusu üçün hədəfdir. Bu qədər sandı. Biz ora ruslara girməyə icazə vermişik. Biz ora heç Paşinyan getmir ora. İki ildir Paşinyan getmir ora, amma müharibədən əvvəl hərəfdə gedirdi. Sual olunur, niyə? Ermənistandan ora gedən rəsmilərin siyasına baxın, görün onlardan hansı dəsfədə qaldı? Aray Vaziyan mı qaldı, yoxsa Müdafiə Naziri getmişdi onların? Adını unuttum, Karapetyan. Heç biri vəzifədə qalmadı. Kim getdi Samsun vəzifədən vurdular. Niyə? Çünki artıq bir razılaşma var ki, Azərbaycanın razılığı olmadan ora rəsmilər getməsin. Rafiq Obanisyan gedirdi, keçmiş Xarici İşlər Naziri keçən həftə, bu həftənin əvvəlində. Buraxmadılar, ruslar buraxmadı, qaytardılar geri. Orada Seyran Ohanyan getmişdi bir iki ay əvvəl. Amma tək getməmişdi, deputat, o müxalif deputat bloku ilə bildikləri soruqlar, deputat blokunu. Onları da buraxmadılar. Yəni, müəyyən şərtləri etiraf etməsələr də yerinə yetirirlər. Amma bu bizi qani edirmi? Xeyr. Niyə? Birinci, böyük gecikmələr var qrafikdə. Bu gecikmələr Azərbaycanın ümumi planlaşdırdığı, yenidən qurma, xüsusilə də Laçın rayonu ərazisində planlaşdırılan layihələrin həyata keçirilməsində ciddi maniyələr törədir. Ona görə də bu azad olunan yüksəkliklərin də bir bəlli bir əhəmiyyəti var. Əhəmiyyəti nədir bunun azad olunan yüksəkliklərin? Nə qədər əhəmiyyəti var Ədalətmanın? Söhbət 2400, təxmini deyirəm də, 2400 metr yüksəklikdən gedir. Baxın, adil 9 mərtəbəli bir binanın başında bir snayper otursa, o binanın ətrafına təcrübəli birisi də 100 adam yaxınlaşa bilməz. Amma biz burada danışırıq 2400 metrlə. Çox strateji bir yüksəklilərdir və bu yüksəklilərə azad edilməsinin səbəbinə varmaq üçün bir az geriyə qayıdaq. Yadınızda da biz aprel döyüşlərində hansı əraziləri götürdük? Lələtəpə yüksəkliyi, Talış kəndinin ətrafındakı yüksəklilər, bir də Gülüstan istiqamətində bəzi mövqeylər. Bütün bunlar sonradan isə, 2 il sonra isə növbəti həmlə ilə Günlütü azad edib Qızılqaya və Xınutdağı götürülür. Baxaq, niyə görə 1007 km Azərbaycan-Ermənistan sərhədi var idi, bir də Dağlıq Qarabağda hələ mövqeylərimiz. Nədən biz məhz bu adını çəkdiyim 5 yüksəkliyi əldə etmişdik? Bax, biz vətən mümkün, o zaman vətən müharibəsindən danışılmırdı, amma müharibənin qaçılmaq olduğunu hamı deyirdi ki, sülh yolda kimsə indiyə qədər torpaq qaytardı. O yüksəkliklər də məhz bu vətən müharibəsi üçün azad edilirdi. Yəni, düşmən təxribatı varsa, əks həmlə ilə elə bir yerə ələ keçirməliyik ki, o bizim gələcəkdə işimizə yarasın. Belə bir şey biz 2016-dan həyata keçirmişik və yadınızdadırsa, məhz vətən müharibəsində də ilk həmlələr Talış yüksəkliyindən və Lələtəpədən başladı. Buna hərbi dildə plazlar deyirlər. Xunutdağ və Qızılqayanı isə ehtiyat kimi saxladıq ki, əgər kimsə kənar qüvvələr əraziyə qoşun yeritməyə cəhd edərsə, o zaman Naxçıvan oradan hərəkətə keçsin. Orada dövlət sərhəddiydi deyə Ermənistanla. Biz bu məsələdə bir az təmkinli davrandıq. Onlar da anladılar ki, hazırıq və indi də azad olunan bu 40-40-dan Sarıbaba yüksəkliyi də Laçın rayonu ərazisindədir. Lakin yüksəklilərin birisi şimal, şərq, qərb, cənub yamacları var. Hələsi bir tərəfə baxaq. Bu yüksəklik bizə ilk növbədə Laçın rayonunun
və rayonun mərkəzini, rayonun 6 kəndini və bu rayonla 6 kəndi Şuşaya birləşdirən Laçın dəhlizini azad etmək üçün lazım olacaq bu bir. İkinci, bu, əgər öz xoşlarına təbii ki, düşmən oradan çəkilməzsə, biz əməliyyatların ikinci fazasına başlayarıqsa, həmin o Sarıbaba ilə 40 qız yüksəklikləri düşmənlə birbaşa təmasa girmədən həmin əraziləri düşməndən təmizləməyə imkan verəcək. Bu birinci tərəf. İkinci tərəfi, bildiyimiz kimi bizim Şuşa ətrafında da mövqelərimiz var. Həmin yeni azad olunan Sarıbaba da bir tərəfi Şuşa rayonuna, bir tərəf də Xankəndi tərəfə baxır. Belə olan halda yüksəkliklərdən gələcək o Xankəndi ətrafında və yaxud da Xocalı ətrafında mümkün əməliyyatlarda biz plazlarım kimi istifadə etməyi nəzərdə tuturuq. Amma təbii ki, Azərbaycan yenə də bu müharibənin tərəfdarı deyil. Biz müharibə istəsəydik, 5 bənddən ibarət paketi Ermənistana verməzdik. Ermənistan da bunu müsbət dəyərləndirir. Əslində qalsa, indiki vəziyyət biraz vətəndaşlar üçün aydın olmaya bilər. Necə ola bilər ki, Ermənistan bizim təklifi qəbul edir, bu tərəfdən deyir ərazi bütövlüyünü tanıyır, münasibətləri güngürləşdirir, bu tərəfdən də Qarabağ ərazisində bəlli bir əməliyyatlar keçirilir. Təxribatlar və buna cavab olaraq Azərbaycan qisas əməliyyatı keçirir. Burada prosesi bir-birindən ayırmalıyıq. Qarabağ erməniləri ilə Ermənistan siyasi rəhbərliyi arasında və yaxud da Qarabağdakı separatçı qurum rəhbərliyi ilə Ermənistan rəhbərliyi arasında bir qırılma nöqtəsi var artıq. Diaspora ilə kilsə artıq bir-biri ilə düz gəlmir. Kilsə ilə iqtidar, iqtidarla Qarabağ klanı, Qarabağ klanı ilə tutaq ki, diaspora. Bildiniz mi, o Suriyadakı müharibə vardı, 2000-2000 ateş açdığı bəlli deyildi. İndi bu vətən müharibəsindəki qələbə Ermənistanda belə bir xaotik vəziyyət yaradı. Kimin əli kimin cibindədir, kimin ağlındakı nədir, dilindəki nədir, ürəyindəki nədir, bunu anlamaq elə də asan deyil. Məsələn, Xarici İşlər Naziri deyir, Azərbaycan nə razı bütövlüyünü tanıyırıq. Bu tərəfdən də deyir ki, status belə getdi, ATƏT-in Minsk qrupuna getdi. Amma özü də gedir təkbətək Ceyhun Bayramovla görüşür. İndi sual olunur, əgər ATƏT-in Minsk qrupunu aktuallaşdırmaq istəyirsinizsə, bu necə edəcəksiniz, bunun yolu hansıdır? Halbuki o üzvlər özləri deyirlər ki, bizdə iş qutarıq. Yaxşı, əgər sən buna iddia olaraq səsləndirirsənsə belə, o zaman Ceyhun Bayramovla niyə təkbətək görüşürsən? Gözdə ATƏT-in qrupu açan gələr, onda görüşərsən. Amma görüşməyə bilmərsən. Nədən? Çünki dəmir yumruq havada asılı vəziyyətdədir. Bildinizmi? Biri var yerindədir, o başqa. İndi dəmir yumruq havadadır. Bildinizmi? Yanlış bir bəyanat, yanlış bir hərəkət, yanlış bir atəşkəs pozuntusu və yaxud da bizim əskərimizə yetdiriləcək cüzi bir xəsarət o yumruğu yenidən erməni başına indirəcək. Yeri gəlmişəm, bugün yenə də atəşkəsin 12 dəfə pozulmasına dair. Elə onu soruşacaqdım, üzr istəyirəm, Ədalət müəllim. Hazırda vəziyyət necədir? Siz 2 gün öncə qeyd etmişdiniz ki, bu qisas əməliyyatından sonraki xoş xəbərlər gözləyirsiniz. Daha çox xoş xəbərlər olar. Bəli, onlardan biri oldu. Onlardan biri erməni silahlılarının çıxarılması idi. Ərazidən çıxarılması. Onu mən keçən ilin fevralında yazmışdım ki, Ermənistan ona artıq əsgər göndərmir. Keçən ilin fevralında 17 aydan söhbət gedir əvvəl. Amma onda nədənsə bu medianın çox da marağına səbəb olmadı. Amma Armen Qriqoryan deyən kimi ki, biz Ermənistandan Qarabağa çağırışçı göndərmirik. Bu bir qədər... O ancaq sentyabr ayından deyil ki, çağırışlar artıq göndərilməyəcək. Bilirsiniz, sentyabr ayında artıq olmayacaq. Yəni, bu nə deməkdir? Bunu biraz xırdalayım ki, tamaşaçılara dair olsun. Ermənistanda əskərlik 2 idi. İnsan resursları azdır, deyirlər, çağırışçıları orduda daha çox ləngitməyə çalışırlar. Bu 2 il 6 aydan bir çağırılırlar. Yəni, Rus ordu modeli ilə onlar da eynidir. Burada da vəziyyət necədir? Ermənistan son dəfə 2020-ci ilin sentyabrında əskər göndərib Qarabağa. O müharibə başa çatdı, kapitulyasiya aktı imzalandığından sonra onlara başa saldılar ki, artıq əskər orada göndərilməyəcək. Göndərilərsə bu, kapitulyasiya aktının şərtlərindən çıxılmaq kimi dəyərləndiriləcək. O 6 aydan bir təxris olub, indi 1 aydan sonra da
En sonuncu, o yani 2000 müharibə bitəndəki orada daşınmış əsgər Ermənistandan yalnız onlar qaldı. Onları da sentyabrda çıxarmaq istəyirlər. Azərbaycan bunu da israr edir ki, 2 il əvvəl çıxarmalıydınız, bu qədər uzatmışsınız, artıq yetər. Çıxarın. Onlar da bu işi uzatdılar, söz verdilər, amma etmədilər. Amma bu dəfə başlarına zərbə dəyəndən sonra anladılar ki, Rusiya sülhməranlıları Ermənistan silahlısını sözdə və yaxud da görüntüdə müdafiə edə bilər, amma döyüş başlayanda Ruslar gedib özünə gizlənəcək bir yer tapar. Çünki o Rus əskər də bir insandır, erməni əskər də insandır və onlar yaşamağa vərdiş edir. Kimsə ölməyə vərdiş eləməyib ki. Nə ilə savaşacaq o Rusiya erməni? Savaşan etsə 24-2 qarşısında bir şey edirlər. Edə bildilərmi? Xeyr. Tümçü kimi yerə qoydular, quyruqların qısıb qaçdılar. Amma banlayanda, danışanda, bəyanat verəndə az qala sanki 10 dəfə güclərini artırmış kimi bəyanatlar verdilər. Artırmışsa hanı? Hanı o güc? Hanı o potensial? Yeri gəlmişkən Rusiya sülhməranlılarının komandanı Andrey Volkov Erməni simayətindən görüşüb Qarabağda o bu gərginliyi azaltmaq məqsədi ilə addımlar atıldığını qeyd edib. Sizcə bundan sonra Rusiya sülhməramları həqiqətən də bu istiqamətdə addımlar atacaqmı, yoxsa erməni simayətinə ilə dəstək vermək üçün görüş təşkil edib Andrey Volkov? Baxın, mən Volkovun səmimi bir davranış sərgiləyəcəyinə inanmıram. Çünki Volkov indiyə qədər hansı fəaliyyətlərdə yadda qaldı? 62 nəfər erməni diversantın biz əsir götürəndə gəlmişdi ki, onları geri qaytarsın, alıb aparsın. Onda hələ komandan mağdur. Bizim xüsus təyinatların uşaqları onu belə deyək də, detalan xırdalamıram, o generalı belə deyək, yaxşı yola saldılar dırnaq arasında. Ömür boyu yardımdan çıxarmayacaq bir şəkildə yola saldılar. Sonra biz onu gördük, Fərruh istiqamətində artıq komandan kimi onun fəaliyyətsizliyini gördük biz. Dəfələrlə hər gün eyni istiqamətdən Ağdam ərazisi kəndlərimiz, mövqeylərimiz atəşə tutulurdu. Orada bir yüksəkliklə cəzalandırdıq ki, yəni özünə gəl, get funksiyaları o yerinə yetir, bir tərəf qal, neytral ol, atəşkəsin rəyyət olunmasına obyektiv qiymət ver, yoxsa da davamlı olaraq bizim əsgər şəhid olur, Rusiya bəyanat verir ki, müdafiə naziri, Azərbaycan atəşkəsi olur. Azərbaycan özünə əsgərini atdı yəni, elə də demək istəyirdilər. Və daha əvvəlki bəyanatlarda fikir versəydiniz, Rusiya Müdafiə Nazirliyinin bəyanatında belə fikir. Azərbaycan tərəfindən erməni silahlılarının mövqeylərlə sual olunur. Nədən onları tərəf kimi qəbul edir Rusiya Müdafiə Nazirliyi? Görünür, bu dəfə başlarına dəyən zərbədən Volkov öz payını alıb, artıq Azərbaycan bayrağında stolun üstünə qoyur. Və bununla da nümayiş etdirir ki, Xankəndi kimi aiddir. İndi Volkov yaxşı olar ki, o Xankəndi və yaxud da digər ərazilərdə, küçələrdə, müəssisələrdə asılan o separatçı qurumunu əskisin yığışdırmağa başlasın. Stolun üstündə biz görmədik. Bu xoş idi ki, Ermənistan bayrağı vardı, Rusiya, Azərbaycan, tamam, bu anlaşılandı. İndiki vəziyyət üçün, hələlik, hələlik. Amma mən Xankəndin mərkəzindən dostlarımdan əldə etdiyim görüntülər var. Orada hələ də separatçı qurumun bayrağı asılı. Niyə? Və yaxud da gətirib Laçın dəhlizində SSR-in bayrağı nasıl olar? Məyər Laçın dəhlizində SSR ərazidir ki, bunu Volkovun o yekə gözləri görmür. Görmürsə, əlüzün yüzsün. Amma biz Volkovun fəaliyyətlərində narahat olacağımız məqamlar çoxdur. İlk növbədə Xocalı ərazisindən səngərlər qazılır. Sonra da bu səngərlərdə Azərbaycan əskərinə qarşı atəş açılır. Düzdür, orada etkimiz olmadı, amma atəşkəs həmin ərazidən pozulur. Yeri gəlmişkən bir məqamda qeyd etmək istəyirəm, Ədalət müəllim. Yəqin diqqət etmişsiniz, bu günlərdə Azərbaycan Prezidenti İlham Əliyev, Fransa Prezidenti Emmanuel Macronla telefonla danışıb, Prezidentin çıxışından mətbuatda bir istat gedib ki, sülhməramlılar yeni çəkilən yola dislokasiya olunması nəzərdə tutulur. Yəni, artıq Laçın dəhlizində sülhməramlı olmayacaq mı? Bu anlama gəlir mi bu? Bəli.
bu yol artık biz inşasını başa çatdırmışıq, erməni tərəfi isə bu inşaatı hələ planlaşdırır. Bu onların şəxsi işidir. Biz üzərimizə düşəni dikdiksə, onların inşa edəcəyindən 10 dəfə böyük bir yolu saldıqsa, onlar da canı çıxıydı, vaxtında eləyirdi. Salmayıblarsa, qoy torpaq yoluna gelib gəlsinlər. O bizim problem deyil. Biz yolumuzu çəkmişik ərazimizdən və biz rusları ora köçürəcəyik. Bununla da Laçın rayonunun mərkəzi və 6 kənd, eləcə də 32 kilometrlik dəhliz, bunu da 5 kilometrdən təxminən o enim bilirik dəhlizin, hesablasaq 160 kvadrat kilometrlik bir ərazi Azərbaycana qaytarılacaq. Mən o yaxın günlərdə şad xəbərlər gözləyirəm deyəndə, məhz Budlaçın dəhlizinin, rayonun və 6 kəndinin də Azərbaycana qaytarılmasını da nəzərdə tuturdum. Və bu proseslər yaxın perspektivdə mütləqdir ki, baş tutacaq. Çünki bu əməliyyatların dayanmasına səbəb də bizə o əlaqəli təşkilatlar, sülhməramlılar, digər ölkələrdən gələn zənglər və bizə verilən zəmanətlər qarşılığında bu əməliyyat dayandı. Yoxsa rahatlıqla biz digər əraziləri də təmizləyə bilərdik. Bizim üçün heç bir problem yoxdur. Kimsə qarşımıza çıxmadı ki. Nə Rus çıxdı qarşımıza, nə erməni çıxa bildi. Onu da nəzərdə çatdırmaq istəyən bəzi siyasilər, podkastlərdə ekspertlər qeyd edirlər ki, mövcud durumda Azərbaycan-Ermənistan arasında gərginlik davam edəcəyi halda Türkiyə hərbi bazasının Qarabağda yerləşdirilməsinə ehtiyac var. Siz bu ehtiyacı görürsünüzmü? Xeyr, indiki vəziyyətdə görürüm. Baxın, Azərbaycana qarşı kimsə güllə atırmı indi? Təhdid törədirmi? Bildinizmə, müharibə təhdidindən gedir. O iki dənə güllə atmaqla boyda kocaman bir ordu, tutaq ki, 9 dəfə ateşkəs pozulur, beləmi? Əgər bizim ehtiyacımız olarsa, zaten biz ikimiz bir orduyuq. Müttəfiqliyimiz var, bizim Şuşa bəyannaməsi var. 2 saat ərzində istənilən hərbi hissəni Türkiyədən Azərbaycana daşımaq mümkündür. Bundan ötürü yenidən baza tikməyə, belə deyək, hansısa bir şəkildə Azərbaycanın müharibə hazırlığına, belə deyək, hazırlığına uyğun bir proseslərdə adını havalandırmaq indi bizim maraqlarımıza uyğun deyil. Zaten dünyanın hamısı istəyirlər ki, Azərbaycan bu müharibəni tək başına qazanmadı məsələsini təsdiq etsinlər. Niyə biz bu təxribata gedək, öz əlimizdə gətirək, bazanı da tikək və bu kimi şuarların artmasına şərait yaradaq? Bizə zərurət yaranarsa, Türkiyə zaten burada. Türkiyəli burada birgə bizim qurulmuş qurumlar var, hərbi strateji əməkdaşlıq fəaliyyətləri həyata keçirirlər. Türkiyənin bura rəsmən təyin etdiyi generallar var, adlarını çəkmirəm, mətbuatda var, açıq adları ilə var mətbuatda. Hər bir hərbi hissələrimiz Türkiyə ilə xidmətlər, Müdafiə Nazirinin idarələri, xidmətləri, qoşun komandanları, qoşunların idarələri, xidmətləri Türkiyə ilə sıx əlaqədədirlər. Yəni, o Türk ordu modelinə keçib prosesləri çərçivəsində buradakı aidiyyəti qurum, Türkiyədəki aidiyyəti qurumdan sinxron şəkildə fəaliyyətlər həyata keçirirlər. Qurumlara hansısa bir problem yaranırsa, artıq nazirlik səviyyəsində deyil, idarələr səviyyəsində əməkdaşlıq həyata keçirir. Bu, operativliyi də təmin edir. Sonra bu səviyyələrdə iki tərəfli çox sayılı səfərlər var. Bunların çoxu təbii ki, mətbuata sızmır. Amma mən, belə deyək də, işim bir az daha yaxın deyəm. Ona görə də bizim ehtiyacımız yoxdur Türkiyə gəlib burada baza qursun və yaxud da biz orada baza qurur. O, Ermənistana lazımdır, çünki öz-özü müdafiə edə bilmir. Ona görə də kimi gəlsə, Mazambikdən durub desələr ki, sizə iki dənə qotur keçir verə, yaxşı ateş açır, onu da çağıracaqlar. Bizim isə əməkdaşlarımızın zaten miqyası hamıya bəllidir burada. Bazanı tikilib-tikilməmə əhəmiyyət daşımır ki. Zaten iki dövlət, tək millət, bir ordu prinsipi hamıya bəllidir və hamı da bunu qəbul edir. Çox sağ olun, Ədəlt müəllim, təşəkkür edirəm. Mən təşəkkür edirəm, siz sağ olun.